Salam, hər vaxtınız xeyirli olsun, əziz və hörmətli izləyicilər. Hər birinizi xoş gördük. Namiq, Günel, Kənan, Tunar balamızın həyətindən. Dəyərli dostlar, əziz qardaşlar, birinci çəkilişimizi çəkirik Namiq qardaşın həyətində. Hər kəsdən xahiş edirəm, çəkilişimizi bəyənib, çəkilişimizi paylaşasınız ki, çəkilişimizdən daha çox insanların xəbəri olsun. Allahın izni ilə sabah ustalarımız gəlir və yenidən buradan gözəl çəkilişlərimiz davam edəcək, sizləri sevindirəcək və ürəyinizi açacaq xəbərlər. Bugün bura gəlişimizin məqsədi, dəyərli izləyicilər, Namiq qardaşın evinə, dəyərli qardaşım, ürək qardaşım, Podolski şəhərində yaşayan Ağcabədili qardaşımız bizim hesabımıza 3000 rubl yollamışdı ki, Namiq qardaşın evinə 10 kəsə sement alarsan, yerdə qalanda yol pulu eləyərsən. Bu günlərim həmi sementi alıb gətirmişik, həmi də bizim həyətimizdən deməli, tikintilərdə istifadə edəcəyimiz materiallar, yəni ki, ayaqaltı kimi istifadə etdiyimiz materialları. Allah Podolskidə yaşayan qardaşın canın sağ ömrünü uzun etsin. Gördüyünüz kimi, axırıncı aldığımız sement ayrı yığılıbdı. Yəni, bundan əvvəlki aldığımız sement buradadır, dəyərli izləyicilər. Neçə kisə qalıbdın anlayıq? Aşma, Günel, aşma. Nəysə, yəni bunun ona aidiyyəti yoxdur, dəyərli izləyicilər. Özüm Namiqə bildirdim ki, adı elini yığarsan ki, izləyicilərimiz elə bilməsin ki, əvvəldən almışdı. Əvvəl almışdı 30 kəsə, 15-i qalıb. 15-i də yarımsaq. 15 kisə yarım qalıbdı əvvəldə. Namiq, onu da yağışda, axşam nəsəsində vanına söylərsən. Çörəm. Ay yaşa. Bəli, hələ ki, əlimizdə 25 kisə sementimiz var. Allahın izni ilə, Allahın izni ilə. Əgər 15 kisə ilə bura qədər tikilibsə, inşallah ki, yerdə qalandan da bəlkə də evimizin tikintisi başa çatar. Dəyərli dostlar, Allah hər birinizdən razı qalsın Namiq qardaşın evinə. Kifayət qədər dəstəklər gəlir. Var olsun millətimiz, var olsun böyük aləmiz. Və bugün də yardımlar gəlib. İnşallah səsləndirəcəm. Axşam canlı yayımızda da gördünüz, şahid oldunuz. Baxanlar şahid oldu. Baxmayanlar üçün qeyd edirəm. Axşam bizim dəyərli qardaşımız Gölgöl rayonunun Balçılı kənd sakini olan qardaş da 2000 rubl vəsait göndərdi, 1000 rubl Əlağa qardaşın borcuna, 1000 rubl Namiq qardaşın evinin tikintisinə və digər şəxslər göndəribsə, onu da qeyd edin və ondan sonra Namiq qardaşla Günel bacıya söz verərəm. Görək, ən son göndərilən yardımlar kimlər tərəfindən göndərilibdir. Deməli, dəyərli dostlar, bizim həyatımızda inşallah ki, qurbanlıq kəsiləcək. İrlandiyada yaşayan Ramiz qardaş tərəfindən qardaş qurbanlıq heyvandan əlavə olaraq da 15 manat Namiq qardaşın evinin tikintisinə göndəribdi. Allah qurbanını da qəbul eləsin. Allah cibini dolu etsin inşallah. Sonuncu göndərilən yardımlar bunlardır. Qalqa şəhərindən Molla Əhmətli kəndindən Şükür qardaş yolladı mətanət üçün. Bunlar ödənilən pullardı. 1000 rubl Sankt Peterburq şəhərindən Şəmkirli qardaş. Ağcabədili qardaş yolladı. 10 kisə Namiqin evinə simit, yerdə qalanda benzin pulu. 500 rubl Gəncəli Nazir adından göndərildi qurbanlıq heyvanın alınması üçün. 1000 rubulların iskidən masallı Zəfər yolladı mətanət üçün. Bəli, dəyəri Zəzər, Zəfərin göndərdiyi yardımdan başqa bütün yardımlar mətanət bacıya çatdırılıbdır. Bir qalıb Zəfər qardaşın yardımı, bir də bizim qardaşımız Sənan qardaşın göndərdiyi 500 rubul üçün ona da Allahın izni ilə meyvə alıb verəcəyik. Namiq qardaş, necədir vəziyyət? İşin gücün necədir? Salamatçılıqdır, yaxşıdır, çox sağ olun. Allah sizlərdən razı olsun, Allah köməyiniz olsun, Allah sizi heç əsir eləməsin. Sağ olun ki, siz gəlirsiniz, siz yardım edirsiniz. Allah sizlərdən, sizin köməyinizdə dursun, sizlərdən razı olsun. Siz ki, bizə belə köməkləyirsiniz, Allah sizin
Həmişə başınızdan töksün. Həmişə Allah sizlərdən razı olsun. Allah sizin köməyinizdə dursun. Çox sağ ol mənim əziz qardaşım. Buyur Günel bacı, hər vaxtın xeyir olsun. Xoş gördük bir daha sizi. Çox sağ ol. Mən də bizə baxan tamaşaçıları salamlayıram. Dəstəyimiz odur ki, bizə gedəmizə deyim, yenə çağırdım. Dəstək gözləyirik ki, evimizin tikilisinin başa çatana kimi bizə dəstək olsunlar. Allahın izniyle. Allah özü kömək olsun. Mən onu bir dənə ürəyimdə arzu edirəm ki, öz balalarıma nə arzu edirəmsə, onu da bizə dəstək olan insanlara arzu edirəm ki, bizə dəstək olsun. Axıra kimi evimiz tikilsin, başa çatsın. Allahın izniyle. Allah hamıdan razı olsun. Allahın izniyle. Kənan bala, sən nə arzu edirsən, nə ürək sözün, nə diləyin var? Sənə sürpriz xəbərim var, amma indi yox. Həm sənə, həm Tunada. Gözəl bir xəbərdir, Allahın da olsun ataları, anaları. Lənkərənə qardaş deyib ki, qulağına dəyərsən. Allah sizə gəlməyəsin. Lənkərənə əmi deyib ki, qulaqlarına dəyərsən. Hə, nədir ürək sözün? Danışsan da bir sən nə qədər ləzzət alar izləyicilərimiz, Kənan balamız. Bəlkə deyə bilər ki, Kənan bala heç danışmağınla arası yoxdur. Hə. Salamlayıram. Salamlayıram sizə. Allah sizi var eləsin, gözəl tərbiyəli balalar, maşallah. Valla, üzünüzə görə demirəm, Allah haqqı, çox gözəl, tərbiyəli övladlar verirsin. Və bugün niyə gətirməmsən Kənanda bizə? Gətirdim, onu gətirdim. Kaşdı gətirərdin, ata yemizi görərdin inşallah. Bugün Namiq qardaş da bizim ata ocağımız doldu, oğlu Tunarla. İnşallah həmişə üzünüzə açıqdır evimizin qapıları. Hər birinizə, gəlində, gedində, dostluq edin. Münasibətlərimizi həmişə saxlayaqın, həmişə, həmişə. Bizim evimizin qapıları hər bir yardım etdiyimiz əxlaqı, namusu, qeyrəti yerində olan hər bir insanın üzünə açıqdır inşallah. Bundan sonra da Allahın izni ilə evimiz tikilib başa çatandan sonra da Allah qoysa gələrik də, gedərik də biz sizə, siz bizə və özünüzü tək bilməyin. Bilin ki, Ən azından imkanımız, pulumuz olmasa da sizə hər hansısa bir dəstək olmağa. Bilin ki, mənəvən bir qardaşın var, Namiq. Mən özünə bir qardaş bil. Məndən sənə ziyan olmaz, əzizim. Allah atana rəhmət. Ölənlərinə rəhmət. Hə, dəyərli izləyicilər, görək Lənkəranlı əmilərinin sürprizi nədir? Çox maraqlıdır. Bəli, Lənkəranlı əmiləri, daha doğrusu əmisi. Hər ikisinin əmisi, yəni Tunar və Kənan balamızın əmləri deyib ki, heç kim bilməsin, heç kim bilməsin. Bir Kənan bilsin, bir Tunar, bir də sən. Qulağına dəyərsən ki, Lənkəranın əmi deyib ki, evimiz tikilib qutaran günü. Bir dənəsin Tunara, bir dənəsin Kənana. Bir gözəl velosiped. Amma aramızda qalsın, dediyim kimi. Heç kim bilmir, sən bilirsən. Mən biləm, Lənkəranın əmi bilir, bir də Tunar bilir. Oldu? Bəli. Bax, buradan çıxsa məndən incimə. İnşallah, dəyər dostlar, dəstəyinizi gözləyirik. Xahiş edirəm, maddi dəstəyinizi əsirgəməyin. Evimizi Allahın izni ilə dikək, başa çatdıraq. Qoy bu gözəl ailə, həqiqətən gözəl ailədir. Gözəlliyi özünüz məndən yaxşı görüb, aid edirsiniz. Əgər bu sizin gözünüzdə gözəl olmasaydı, bu qədər dəstək gəlməzdi bu ailəyə. Xahiş edirəm. Hər kəs əlindən gələn nəyi var, bazarır, nəyi bazarır etsin. Bu ailəni Allahın izni ilə bir neçə aydan sonra yeni evimizə, gözəl evimizə yığalım, qoy ailə inşallah gözəl evində olsun. Tunar, sən necəsən? Yaxşıyam, sağ olsun. Eşitdim, sən nəsə demək istəyirsən. Lənkərəmiz sizə gözəl hədiyə eləyəcək, vəsibət hədiyə eləyəcək. Sağ olsun, Allah İnşallah, olsun. Dua eləyin, əmi qoy. İşlərini uğurla başa çatsın və Vesibetdən də əlavə dəyərli izlədilər Lənkəranlı qardaşımız evimizin tikintisinə maddi dəstək olacaq. Bilmirəm, bundan əvvəlki çəkilişlərimizdə qeyd elədim, eləmədim. Çəkilişimizin axırında qısa videoda bildirdim. Bizim bir digər Lənkəranlı qardaşımız, Rusib qardaşımız, o qardaş ki, bütün layihəmizə, hər kəsə dəstək olubdur, xüsusən də Köçəri kəndində tikilən evlərə, Şəhliyar qardaşın evinə, yəni hamısına dəstək olubdur və Namiqin evinə də bir neçə dəfə maddi dəstək olub. Sonuncu dəstəyi 3 gün bundan əvvəl oldu, 5000 rubl. Qardaşımız bildirib ki, Namiq qardaş, evinizin ümumi aboyu və giriş qapısı mən tərəfindən alınacaq. Özünüz də o gün görüntülü zəhv vurdu. Necə gözəl, nurlu bir insan olduğunu
Gördünüz, şahid olduq. Amin. Allah Rusif qardaşımızın qardaşının qapısını açsın. Gün o gün olsun ki, Rusif qardaşımız həcə gedib, həci adını alıb. Onsuz da həcidir. Hər bir yaxşı əməl edən insan ibadət əhlidir. Allaha yaxındırsa, o onsuz da həcə getmiş kimi var. Amma biz istəyirik ki, Rusif qardaşımızı bugündən sonra Həci Yusif kimi tədqim edək. Hər bir dindar, hər bir mömin insana mən onsuz da bilirsiniz ki, həci deyə müraciət edirəm. İnşallah Rusif qardaşımız həcə gedər, həcdən gələr və həc olmağı münasibətilə yenidən öz yardımlarını edər. Mən hər bir qardaşımdan, bacımdan dəstək gözləyirəm. Videomuzda qısa olduğu üçün bizi üzrlü bilin. Vaxtımız azdır, bir neçə görüləsi işlərimiz var. Yəni banka gedirik, bizi hal-hazırda bankda növbə götürüb gəlmişik. Çünki özümüzdən adam gətirmişik ki, banka adına pul götürək. Allah hamınızdan razı olsun. Bu ailənin dəstəyini, bu ailədən dəstəyinizi əsirgəməyin. Allah hamınızdan razı olsun, mənim qeyrətli Azərbaycan xalqım. Var olasınız, sağ olasınız hər bir zaman.